Tərpənmə, düz, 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 düz. Ay, sol, qırmızı işığa bax. Bax belə, tərpənmə dostum, vurursan tərpənmə. Və yaxşı, yaxşı, tərpənmə. Düz bax, düz bax. Ruslanın gözündə çox yüksək zəiflik var idi. Əməliyyatdan biraz qorxurdu. Amma hər şey yaxşı oldu. Əməliyyatımız çox tez, ağrısız, ağrısız. Ağrısız çox rahat. Və əməliyyatdan artıq bir neçə saniyələr keçməyinə baxmayaraq artıq Ruslanın gözü daha da yaxşı görür. İnşallah sabah daha da yaxşı olacaq dostum. Görüşəcəyik inşallah.